Allaha qarşı rəsmi olmaq müsəlmana yaraşmaz. Dünyada insana ən yaxın varlıq ancaq Allahdır. Bu həqiqət istisnasız hər kəs üçün eynidir. Lakin insanların çoxu bu həqiqətdən bixəbərdirlər. Bəziləri sinif yoldaşını, qardaşını, bəziləri valideynini, bəziləri də həyat yoldaşını özünə ən yaxın varlıq hesab edir. Ən etibarlı, ən yaxın dost və sirdaşın ətrafındakı bu insanlardan biri olduğunu düşünürlər. Halbuki bu düşüncə çox böyük qəflətdir. İnsanı yaradan, anadan olduğu andan etibarən hər saniyə onu qoruyan, onu ən çox sevən, ona sevgini öyrədən, insanlarda ona qarşı sevgi yaradan, sahib olduğu bütün nemətləri, gözəllikləri bəxş edən və bəxş etməyə qadir olunacaq yalnız Allahdır. Xəstələndiyimizdə bizə kömək edən, şəfa verən, sıxıntını üzərimizdən qaldırıb xoşbəxtlik, fərahlıq hissi yaşadan ancaq Allahdır. Ən çətin vaxtlarımızda bizə çıxış yolunu ilham edən yenə də Allahdır. Allahın qullarına göstərdiyi rəhmətini saymaqla bitirə bilmərik. Quranda Rəbbimiz, qovulmuş şeytandan Allaha sığınıram, əgər Allahın nemətlərini saymalı olsanız, onları sahib qurtara bilməzsiniz. Həqiqətən, Allah bağışlayandır, rəhm edəndir. Ayəsi ilə insana bu həqiqəti xatırladır. Özümüzü tənha hesab etdiyimiz anlarda belə, Rəbbimiz bizimlədir. Üç nəfərin arasında gedən elə bir xəlvəti söhbət yoxdur ki, onların dördüncüsü, beş nəfərin də altıncısı o olmasın. İstər bundan az, istərsə də çox olsunlar. Harda olursa olsunlar, Allah onların yanındadır. Allah heç vaxt qulunu tək qoymaz. Biz ona şah damarından da yaxınıq. Ayəsi ilə Allah bu yaxınlığını bizə xəbər verir, hər duamıza cavab verdiyini müjdələyir. Qullarım səndən mənim barəmdə soruşsalar, mən yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Qoy onlar da mənim çağırışımı qəbul edib mənə iman gətirsinlər ki, doğru yola yönələ bilsinlər. Açıq şəkildə bildirilən bu həqiqətlərə baxmayaraq, bəzi insanlar Allaha qarşı çox soyuq, uzaq və rəsmidirlər. Ən yaxın dostum, qardaşım, uşağım, həyat yoldaşım dedikləri insanlara qarşı səmimi, sevgi dolu olduqları halda özlərini və sevdikləri bütün insanları yaradan və onlara nemət kimi bəxş edən Allaha qarşı yaxınlıq hiss etmirlər. Hətta Allaha inandıqlarını söyləyən bəzi insanlar belə ona hədsiz yaxın ola biləcəklərindən xəbərsizdirlər. Sevdiklərinə ən gözəl sözləri söylədikləri, onlara ən gözəl münasibəti bəslədikləri, sevgilərini izah etmək üçün müxtəlif yollara əl atdıqları halda Allahdan bəhs edərkən və ya Allaha dua edərkən belə gözəl sevgi üslubundan istifadə etməzlər. Rəsmi, çox məsafəli, adət etdikləri üslubun xaricinə heç vaxt çıxmazlar. Halbuki Allah bizim ən çox sevdiyimiz və bizə ən yaxın olan varlıqdır. Əsil eşqimiz, ruhumuz, canımız, gözəllər gözəlimiz, varlığımız Allahdır. Yeganə Rəbbimizdir. Allah Quranda da, ən gözəl adlar Allahındır. Ona bu adlar vasitəsilə dua edin, buyurmuşdur. Elə isə ən gözəl sözlər, ən gözəl xitablar, ən gözəl sevgi cümlələri, ən yaxın, ən mehriban və ən səmimi üsluplar Rəbbimizə yönəlməlidir. Müsəlman yanındakı insanlara qarşı səmimi və istiqanlı olduğu halda, Rəbbimizə qarşı rəsmi üslubdan istifadə etməyi əsla özünə yaraşdırmamalıdır. Ətrafındakı bütün gözəlliklərin, bütün sevgilərin, bütün mehriban davranışların əsl sahibinin və əslində bunları ona bəxş edənin canımız Rəbbimiz olduğunu bilərək, bütün sevgisini və səmimiyyətini Allaha yönəltməlidir.